Hər vaxtınız xeyir dostlar. Bu video ərzində mən qrup polislər haqqında danışmaq istəyirəm. Qrup polislər Windows sistem administratorlarının ən belə deyək də güclü alətlərindən biridir. Düşünürəm ki, qrup polislərin belə məşhur olmasının əsas səbəbi də elə onların pulsuz olmasıdır. Domain controllerlər promote olunduğu zaman dərhal sonra biz artıq qrup polisləri istifadə edə bilərik. Qrup polislər bizə müəyyən prosesləri standartlaşdırmağa imkan verir. Onların köməklə biz domində yerləşən, domində olan kompüterləri müəyyən standartlara uyğun ayarlaya bilərik, statistik məlumatlar toplaya bilərik və qeyri-standart bir ayarları yerinə yetirə bilərik. Çünki qrup polislər həmçinin logon skriptləri dəstəkləyir, həmçinin PowerShell skriptləri və bu isə bizə bilgisayarlarda sonsuz imkanlar yaradır. Məlumatlar toplamağa, konfigurasiya yerinə yetirməyə və s. Qrup polislərlə çalışarkən bəzi qaydaları yadda saxlamaq lazımdır. Qrup polislər adətən müəyyən ardıcıllıqla apply olurlar. Bu ardıcıllıq yadda saxlamaq üçün belə bir söz birləşməsi var. Söz birləşməsi deməzim, abbreviaturadır bu, LSDOU. Local Site, Domain və Organization Unit səviyyəsində. Axırıncı tətbiq olunan qrup polisi, yəni Organization Unit səviyyəsində tətbiq olunan qrup polisi həmişə qalib gəlir. Bu, o demək deyil ki, ondan üstə deyilən qrup polisləri tətbiq olmayacaq. Yox, əgər onların hər ikisində eyni konfig varsa, o zaman sonuncu tətbiq olunan qalib gələcək. Okey, gəlin qrup polislərlə yaxından tanış olaq. Qrup polislərlə çalışmaq üçün bizdə qrup polisi management konsol deyilən bir qısa yol var ekranda. Bunu həmçinin start menüsündən, administrativ paneldən aça bilərik. Dediyim kimi, qrup polisi lokal, sonra site, sonra domain, sonra organization unit səviyyəsində tətbiq olunur. Hər bir kompüterin özü lokal qrup polisləri var, hansılar ki, o ayrıca kompüter üçün ayarlana bilər. Ondan sonra isə saytlar gəlir. Site səviyyəsində qrup polisi biz təyin edə bilərik. Bunun üçün gördüyünüz ekranda show site deyib hamısını seçirik və site səviyyəsində biz bura qrup polisi təyin edə bilərik. Ondan sonra domain səviyyəsində qrup polisilər təyin oluna bilər. Gördüyünüz bu linklə. Ondan sonra isə oyular səviyyəsində qrup polisilər çalışır artıq. Gəlin bir qrup polisi yaradaq və onun üzərində demonstrasiyamızı yerinə yetirək. Məsələn, görəm ki, qrup polisləri yaradarkən heç vaxt onu heç bir səviyyədə yox. Sırf qrup polisi objects konteynerinin içində yaradasınız. Mən artıq burada disable regedit adında bir qrup polisi yaratmışam. İstəyirsiniz, gəlin onu silək, sıfırdan yaradaq. New deyirik, ad veririk. Okey, yarandı. Bir məsləhət də var. Qrup polisilər ayrılanan ki, yəni çalışın hər bir ayar üçün ayrıca qrup polisi yaradın ki, onlar qarışmasın. İnanın mənə, gələcəkdə bu sizə çox yardımcı olacaq. Yəni, onlarda bir qrup polisinin içində təbii ki, bir neçə ayar ola bilər. Amma qrup polisi bir tapşırığı yerinə yetirirsə, çalışın onun içərisində digər tapşırıqlara aid ayarları salmayın. Ki, gələcəkdə özünüz üçün də asan da olsun, sonra sizin həmkarlarınız da oradan belə deyək də, çalışarkən çətinlik çəkməsinlər. Okey, qrup polisi yarandı. Üzərinə sağ klik eləsək, burada bəzi belə deyək də, seçənəklər var. Misal üçün, qrup polisi status deyəndə, burada bir neçə ayar var. All setting disable, qrup polisi automatic disable olunur və onun heç bir ayarı tətbiq olunmur. Həmçinin qrup polisinin, bilirik ki, qrup polisi iki hissədən ibarətdir. İstifadəçi və kompüter tərəfləri. Biz əgər istifadəçi tərəfini ayarlayırıqsa, o zaman kompüterdə heç bir dəyişiklik yerinə yetirmişsə, onu disable edə bilərik. Bu nə üçün lazımdır? Çünki qrup polisi nə vaxt tətbiq olunur? Kompüterə tətbiq olunan polisilər kompüter işə düşən anda, şəbəkə varsa, qrup polisilər serverdən çəkilir və tətbiq olunur. İstifadəçiyə tətbiq olunan qrup polisiləri isə istifadəçi şifrəni daxil etdikdən sonra tətbiq olunur. Və bunlardan bir hissəsi çalışmırsa, onu disable edə bilərik. Bu, istifadəçinin logon prosesinə təsir edəcək, təbii ki, müsbət təsir edəcək. Gəlin qrup polisini edit edək.
Görürük ki, grup polisi iki hissedən ibarətdir. İlk öncə üzerinde sağ düymə klik edib properties'ine keçsək. Həmçin burada ayrıları disable edə bilərik. Linklərdir. Grup polisinin tətbiq olunduğu organization unit, site, domain səviyyəsində təyin olunan linklərdir. Həmçin comment var. Əgər hər hansı bir xüsusi dəyər dəyişiklik eləmişsinizsə, onu yaddan çıxarmamaq için, yaxud da həmkarlarınız için aydın olması için burada komentlerinizi qoya bilərsiniz. İstifadəçi tərəfində həm kompüter həm istifadəçi tərəfində görürük ki iki polisi var. Policy və preferences. Bunlar, policy ilə preferences'ın fərqi nədən ibarətdir? Policy də təyin olunan ayarları istifadəçi dəyişə bilmir və o sadəcə bir lock screen görür və deyilir ki misal üçün də bu ayar sistem administrator tərəfindən bağlanıb və o heç bir dəyişiklik edə bilmir. Preferences'lar bu 2008-ci Windows serverindən gəldi. Burada təyin olunan ayarları istifadəçi dəyişə bilər. Təbii ki, istifadəçi restart və yaxud da logon login'dan sonra yenidən bu polis tətbiq olunacaq. İstifadəçi dəyişiklik edilibsə, onun dəyişiklikləri geri qaytarılacaq. Polisi seçsək, burada bir çox ayarlar var. Məsləhət görürəm ki, bəzilərilə özünüz keçib tanış ola bilərsiniz. Yəni burada software settings-də siz MSI paketlərinin köməyi ilə misal üçün də 10.000 kompüterə belə müəyyən MSI paketləri silent install edə bilərsiniz. İstifadə etsən bundan heç xəbəri olmayacaq belə. Windows settings-də Windows-a məxsus bəzi ayarlardır. Həmçinin burada skriptlər var. Logon və logoff skriptlər. Burada istifadəçi sistemə login eləyərkən ona tətbiq olunacaq skriptlər yerləşdirilə bilər. Və administrativ templatelər hissəsi. Burada isə sırf Windows'un öz belə deyək də ayarlamaları yerinə yetirir. Group policy-nin bir gözəl özəlliyi də ondan ibarətdir ki, buradakı gördüyünüz ayarlarla iş bitmir. Müxtəlif məhsullar üçün, misal üçün, həmin o Firefox və yaxud da Chrome üçün öz administrativ templateləri var, hansıları ki, siz bura import edib Google məhsulu olan Chrome browserını ayarlaya bilərsiniz. Həmçinin Office üçün, Office 2013, 16, 19 üçün öz administrativ templateləri var ki, hansıları ki, siz Group policy vasitəsilə import edib bilgisayarlarda quraşdırılmış ofis proqramlarına konfigurasiya edə bilərsiniz. Windows komponent bölməsinə klik edək. Yox, pardon, sistem bölməsində. Burada misal üçün Prevent Access to Registry Editing Tools. Hamısımız bilirik ki, Windows əməliyyat sistemindən çalışan bütün kompüterlərdə Regedit deyilən bir pəncərə var. Və burada demək olar ki, kompüterin Windows əməliyyat sisteminin bütün ayarları bu registrdə saxlanır. Və bəzən bu registrə belə deyək də ayarların edilməsinin qarşısını almaq üçün bunu bağlamaq lazımdır. O zaman bu gördüyümüz seçənəyi seçib enable deyə bilərik. Disable Regedit from running silently bu bizə imkan verir ki, misal üçün də login logoff proseslərində registrə dəyişikliklərin qarşısını alaq. Burada özü seçənə elə bilərsiniz ki, yes və yaxud da yox. No. OK düyməsini vururuq. Ondan sonra grup polisi ayrılamalarını bitirdikdən sonra grup polisini bizə lazım olan belə deyək də hierarkiyada təyin edirik. Məsləhət görərdim ki, sizə grup polisiləri həmişə domen səviyyəsində təyin edin. Bəli, deyə bilərsiniz ki, bu çətinlik yarada bilər. Belə deyək də, müxtəlif kompüterlərə, istifadəçilərə tətbiq oluna bilər. Amma inanın mənə, müasir Windows implementasiyalarında filtrlər çox gözəl çalışır və siz müəyyən filtrlərin köməyi ilə grup polisini müəyyən belə deyək kompüterlərə və yaxud da istifadəçilərə tətbiq olunmasının qarşısını ala bilərsiniz. Filtrlər haqqında ayrıca bir video çəkməyi planlaşdırıram. Orada daha yaxından tanış olarıq filtrlərlə. Domain səviyyəsində klik edirik, deyirik ki link existing GPO klik edib və öz yeni yaratdığımız grup polisini
təyin edirik. OK düyməsini sıxırıq və budur. Qrup polisi domen səviyyəsində tətbiq olunmağa başladı. Və görürük ki, location olaraq Contoso domeni seçilir və bütün authenticated user'lara tətbiq olunur. Məndə test üçün bir ədəd Windows 10 kompüteri var. Burada qrup polisinin tətbiq olunmasını yoxlayacaq. Qrup polisilər necə tətbiq olunur? OU və yaxud da domen səviyyəsində fərqi yoxdur. Təyin olunduqdan sonra kompüter adətən 90 dəqiqə ərzində öz qrup polisilərini avtomatik update edir. Bu 90 dəqiqə də ola bilər, 45 dəqiqə də ola bilər. Yəni bu 0-90 dəqiqə aralığında qrup polisi update olunacaq. Yox, siz test üçün qrup polisini təyin elədiniz və onun dərhal update olmasını istəyirsinizsə, bu zaman command promptdan görülən komandanın yerini yetirəcəyi komanda gp update force adlanır və enter düyməsini sıxırıq və gözləyirik ki, qrup polisilər update olsun. Qrup polisilər update olarkən istifadəçiyə tətbiq olunan qrup polisilər dərhal tətbiq olunur. Bəzən log off yenidən login etmək tələb oluna bilər. Ayarların dəyişməsi üçün, məsələn, screen lock ayarlarını və s. ekran şəklinin dəyişməsi üçün. Kompüterə tətbiq olunan polisilərdə bir çox hallarda kompüterdən restart tələb eləyəcək. Çünki dəyişikliklər registrə yerinə yetirildiyinə görə kompüter registrdən məlumatları oxumaq üçün restart olunmalı. OK, qrup polisi tətbiq olundu. Gəlin görək indi biz registrə daxil ola biləcəyik yoxsa yox. Regedit deyirik və görürük ki, bizdə belə bir xəta çıxdı. Register administrator tərəfindən blok olunmuşdur. Bugünlük hələlik bu qədər. Növbəti dərslərimizdə mən filtrlərdən danışmaq istəyirəm. Həmçinin bəzi troubleshooting toollardan danışmaq istəyirəm ki, hansılar ki, troubleshooting toollar əsasən bizim LTSQ-da çalışan həmkarlarımıza lazım olur. Qrup polisilərlə yaranan problemləri araşdırarkən onlar çox bu troubleshooting toollardan istifadə eləmiş olacaq. Diqqətiniz üçün təşəkkür edirəm. Çox sağ olun. Gələn videolarda görüşənə qədər.